Salam aleyküm dostlar. Bu günləri biz sizinlə qısa olaraq neft qaz sənayesində istifadə edilən təzyiqin ölçü vahidindən və təzyiq düsturundan danışacağıq. Və xatırlatma olaraq biz orta məktəbdən və universitet vaxtından təzyiqin əldə elədiyimiz formulasını yada salaq. Deməli, ekranın sağ aşağı küncündə təzyiqin formulası verilib. Yəni, bir kvadrat sahəyə düşən çəkim. Və biz də neft qaz sənayesində istifadə olunan təzyiqin ölçü vahidindən danışacağımıza görə və bu ölçü vahidi də PSI olduğu üçün PSI-ın izahını verəcəyik. Yəni PSI, pounds square per inch, yəni 1 inç kvadrat sahəyə düşən çəki, yəni pound. Burada çəkinin ölçü vahidi olacaq. Pound sahənin ölçü vahidi olacaq, kvadrat inç. Və bu bizə formula verəcək PSI. Və hidrostatik təzyiqə gəlincə isə bizə elə bir formula lazımdır ki, həmin formulanın biz hidrostatik təzyiqi əldə eləyəndə, hesablayanda əldə eləyəcəyimiz təzyiq və onun ölçü vahidi PSI olsun. Yəni burada biz pounds və inç kvadratdan istifadə elədiyimizə görə təzyiqin ölçü vahidi PSI oldu. Biz burada kilogram və metr kvadrat istifadə eləmiş olsaydıq, alacağımız cavabın ölçü vahidi paskal olacaqdı. Eyni ilə də ekranın yuxarı sol küncündə göstərilən düsturda bizim əldə edəcəyimiz təzyiq paskal olacaq. Amma bizə elə bir formula lazımdır ki, bu PSI olsun. Və digər bir xatırlatma eləyirik. Təzyiq aslıdır. Mayenin sıxlığından, maye sütununun hündürlüyündən. Yəni, yuxarı sağ küncündə ekranın göstərilmiş fərqli-fərqli qablarda mayenin qabın dibinə göstərdiyi təzyiqlər bərabərdir. Bilirik ki, bunun səbəbi həmin mayələrin sıxlığının eyni olması, hündürlüyün eyni olmasıdır. Və burada diqqəti çəkən bir məqam var. TVD. Bəs TVD nədir? TVD True Vertical Depth. Yəni, həqiqi vertikal dərinlik. Bu o deməkdir ki, bizə yalnız vertikal hündürlük maraqlıdır ki, biz təzyiq düsturumuzu hesablayaq. TVD haqqında və PSI bizə verən formula haqqında növbəti slaytda danışacaq və bu düstur bizim gələcək kariyeramızda masamızın üzərində olacaq ən vacib düsturlardan biri olacaq. Və budur. Bizim məşhur hidrostatika formulamız. Bu formulada göstərilir. Təzyiq bərabərdir 0.052, hansı ki əmsaldır. Vurulsun MW, mud density, yəni mayenin sıxlığı. Vurulsun TVD, true vertical depth, bu haqda artıq danışdıq. Bu formulada alınan təzyiqin ölçü vahidinin PSI olması üçün lazım olan şərtlər. 1. Mayenin sıxlığı, hansı ki, kütlə bölünmüş həcm. Yəni, biz bunu kilogram bölünsün metr kub kimi başa düşürük. Yəni, 1 kub metrə düşən kilogram. Amma bizim neft qaz sənayesində istifadə elədiyimiz sıxlığın ölçü vahidi isə PPG-dir. PPG nədir? Yəni, pounds per qalun. Artıq 1 qalona düşən pound. Sadəcə olaraq çəki və həcmin ölçü vahidlərini dəyişirik. Kilogramın yerinə pound, kubmetrin yerinə qalon qoyuruq. Əldə edəcəyimiz sıxlıq olur, sıxlığın ölçü vahidi olur PPG. İkinci bir şərt TVD ölçü vahidi olmalıdır. Feet-lə metrlə olarsa biz həmin metri fitə convert eləməliyik. Son olaraq bir də biz burada MD görürük. Measure depth. Yəni quyu qazılarkən və yaxud da ki quyunun dərinliyini soruşarkən bizə verilən cavab olacaq MD. Misal üçün B quyusunda dərinlik 11650 metrdir. Biz hidrostatik təzyiqi hesablayarkən 11650 metrdən istifadə eləyə bilərikmi? Xeyr. Nəyə görə? Əvvəlki slaytdakı göstərdiyi
Qabların formasından təzyiq asılı deyil, təzyiq asılıdır yalnız vertikal hündürlükdən. Bu zaman bizə quyunun vertikal hündürlüyü lazımdır. Bunu isə qazma zamanı əldə edilmiş drilling survey və yaxud da ki, elə drilling survey deyəcəm, terminləri tərcümə etməyə o qədər çox xoşlamıram. Drilling survey-dən biz nə edirik, uşaqlar, dostlar? Həmin cədvəldən 11650 metrəni tapırıq. Həmin 11650 metrəyə uyğun gələn TVD-ni tapırıq. Yəni cədvəl bizə göstərir MD, MD-yə ekvivalent TVD, yəni ölçülmüş dərinlik, measured depth, həmin ölçülmüş dərinliyin vertikal hündürlüyü isə TVD-dir. Və bizim TVD-miz var, ölçü vahidi fitdir, maye sıxlığımız var, ölçü vahidi PPG-dir, pound per gallon və əmsalımız var. Bütün bu verilənləri bildikdən sonra biz formuladan istifadə edərək təzyiqin PSI ilə vahidini almış oluruq.